Bugün saat 12 radələrində Bakı şəhəri Binəqədi rayonu Kunanbayev küçəsində yerləşən sexdə partlayış yanğın hadisəsi baş verib. Hadisə yerində aparılan axtarış xilas etmə işləri nəticəsində hazır ki vaxta dək 6 nəfərin meyiti dağıntılar altından aşkar olunaraq çıxarılıb. Baş vermiş partlayış nəticəsində 24 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Baş prokurorluğun həmçinin Fövqəladə Hallar Nazirliyinin peşəkar müstəndiklərindən ibarət istintaq qrupu yaradılıb. İbtidai istintaqlar aparılmış. Azərbaycan Respublikası Baş Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsində həvalə edilib. Hadisənin baş vermə səbəbləri, dəymiş ziyanın miqdarı həmçinin digər əhəmiyyətli halların müəyyən edilməsi məqsədi ilə ekspedisiyalar təyin olunub. Hazırda cinayət işi üzrə ibtidai istintaq və əməliyyat tədbirləri davam etdirilir. Hadi.